Ekoturizm təbiət ərazisində baş verməlidir. Bu şərtlərdən biridir təbii ki. Amma ekoturizmin fəaliyyətin əsas və ali məqsədi həmin təbiət ərazisinin qorunması olmalıdır. Turizm pulunun çox hissəsi yerli əhaliyə qalırsa, onlar maraqlı olur ki, o ərazini qorusunlar. Biz bugün sizdən ekoturizm haqqında danışacağıq və birinci sualım bundan ibarətdir ki, ümumiyyətlə ekoturizm nədir, nəyə görə vacibdir və onu təbiət turizmindən fərqləndirən nədir? Deməli, turizm ümumiyyətlə dünyada, belə deyək də, inkişaf eləmiş dünyada hardasa, yəni orada turizm çoxdan inkişaf eləməyə başlayıb və hardasa 70-ci illərdə, 80-ci illərdə sanki bunlar belə baxıblar ki, yəni bu belə olmaz da, bu sürətlə olmaz inkişaf eləmək. Hər yerə gedirik, nə bilim, hər yer artıq narahat olur. Ənənəvi turizm deyirlər də ona. Sadəcə getdin, nə bilim, rezort turizmi və kütləvi turizm falan bu tip olub o vaxtlar turizm. Sonra bəzi turizm ekspertləri və turizm araşdırmaçıları bunun belə davam etməyəcəyini elə bir fərqinə varıblar ki, yəni belə davam etməməlidir bu və alternativ turizm növlərini təklif etməyə başlayıblar və ekoturizm bunlardan biridir. Yəni alternativ deyiləndə nə nəzərdə tutulur? Kütləvi turizmə, ənənəvi turizmə alternativ. Çünki kütləvi turizmin asılı olduğu resursları tükətir. Yəni heç bir, yəni hörmətlə yanaşmır da, belə deyək, yerli ənənələrə deyək, nə bilim, yerli təbiətə sadəcə istifadə eləyir. Əvəzində heç nə vermir yerli, yəni destinasiyanın inkişafına falan. Deməli, ekoturizm o vaxtlarda başlayıb yaranmağa termin kimi, yəni artıq ekotur adlandırıblar bu turizm növünü. Ekoturizm sözü indi elə bir mərhələdəyik ki, təbiət turizmi ilə məşğul olanlar hamısı elə bil özünü ekoturizmlə məşğul olan kimi təqdim edirlər. Hansı ki, yanlışdır tamamilə. Çünki təbiət turizmin harda baş verdiyini göstərir. Yəni sən təbiətə tur eləyirsənsə, təbiət ərazisinə sən təbiət turizmindən məşğul olursan. Amma bu demək deyil ki, sən ekoturizmlə məşğul olursan. Çünki ekoturizmin fundamental, belə deyək də, prinsipləri odur ki, bu turizmin nəticəsində təbiət qorunmalıdır və bu təbiətin qorunmağına müxtəlif elə bil vasitələrlə çatmaq olar. Bunlar da nədir? İlk növbədə birbaşa məsələn buna töhfə verə bilər. Tutaq ki, belə misalla götürsək məncə daha yaxşı olar. Hansısa tur operatordur, təbiət ərazisinə turlar eləyir və ya milli parka falan və elə bil gəlirinin böyük bir hissəsini həmin ərazilərin qorunmasına ianə eləyir. Və ya başqa bir fəaliyyətlə məşğul olur ki, hansı ki o elə bil buradan əldə etdiyi gəliri bu axı ərazini istifadə eləyir də, buranı resurs kimi istifadə eləyir, buradan pul qazanır. O pulu elə bil geri qaytarmalıdır əraziyə. Şəxsən mənim fikrimcə, yəni önəmli amillərdən biri burada yerli əhalidir. Yerli əhalinin turizmə cəlb olunması. Burada da yenə bəzən anlaşmamazlıq olur da, elə bir ki, anlaşmamazlıq deyil, sadəcə nə deyək buna? Terminlərin misinterpretasiyası da. Yəni tutaq ki, hansısa böyük şirkət və ya hansısa böyük otel gəlir, tutaq ki, otel tikir hardasa və deyir ki, biz yerliləri cəlb elədik turizmə. Necə cəlb elədik? Sən oteldə işləyirlər. Yəni bu cəlb eləmək deyil. Yerliləri cəlb eləmək o deməkdir ki, yerli əhali turizmin planlamasında, lap əvvəldən planlamasında və sonrakı etaplarda idarə etməsində iştirak etməlidir. Yəni söz sahibi olmalıdır. Cəlb eləmək deyəndə yəni bu nəzərdə tutulur. Turizm araşdırma ədəbiyyatında iki yerə ayrılır da burada da fikirlər. Biri deyir ki, bir tərəf deyir ki, təbiət turizmi bütün təbiət resurslarını əgər sən hər hansısa təbiət resursundan istifadə edirsənsə, bu təbiət turizmi sayıla bilər bəlkə də. Məsələn, burada artıq tutaq ki, çimərlik turizmi də daxil olunur da, bu da təbiət resursudur. Amma daha çox konsensus olan fikir odur ki,
Yox, bu deyil də. Təbiət ərazisi deyəndə nisbətən inkişaf etməmiş təbiət ərazisindən söhbət gedir. İnkişaf etməmiş deyəndə, yəni infrastruktur baxımından da, yəni insan təsirinə az məruz qalmış təbiət ərazisindən söhbət gedir. Milli parklar falan, qoruqlar, nə bilim, vəhşi təbiət izləmək üçün olan yerlər, bunlardır. Bunlar təbiət turizmi adlanmalıdır. Ekoturizm isə nədir? Ekoturizm təbiət ərazisində baş verməlidir. Bu şərtlərdən biridir təbii ki. Amma ekoturizmin fəaliyyətin elə bil əsas məqsədi və əsas və ali məqsədi həmin təbiət ərazisinin qorunması olmalıdır. Bu bir komponent. Sonra kiçik ölçülü olmalıdır. Yəni böyük ölçülü ola bilməz ekoturizm. Ki burada da nədir? Yəni səbəb nədir? Yerli əhalini bir növ belə deyək də bezdirməməlidir turizm. Yəni çox adam balaca bir yerə gələndə yerli əhali artıq yəni narahat olmağa başlayır. Həm də və yerli əhalinin cəlb olunması məsələsi nəyə görə önəmlidir? Yerli əhali turizmlə, yəni bu ərazi, bunlar həmişə burada yaşayıblar da. Yəni bunlar təbiətlə belə deyək, balansda yaşayıblar illər boyu və indi bunlar üçün təbiət çox öyrətdikləri bir şeydir. Məsələn, hansısa tutaq ki, heyvan ola bilər, nadir heyvan ola bilər falan. Amma bunlar üçün o sadəcə bir heyvandır da bu ərazidə yaşayan. Bəlkə də onlar üçün nə bilim rəqibdir. Çünki onların mal-qarasına hücum eləyir falan. Ona görə yerli əhali turizmlə pul qazanmağa başlamalıdır. Artıq əgər bu yerli təbii resurslar, istər nə bilim vəhşi heyvanlar olsun və ya təbiət olsun, hansısa təbiət abidəsi deyək də, şəlalədir, göldür, nə bilim. Əgər bunlar yerli əhaliyə pul gətirməyə başlayırsa, yəni burada da yenə anlaşmamazlıq olmasın deyə yəni turizm pulunun çox hissəsi yerli əhaliyə qalırsa, onlar maraqlı olur ki, o ərazini qorusunlar. Buna görə bu önəmlidir. Bu deyərdim, yəni əsas komponent, yəni bu fundamental komponentlər bunlardır. Sonra məsələn etik məsələlər var, tutaq ki, planlamada etik olmalıdır ekoturizm. Bizim kontekstdə bu çox da aktual deyil. Çünki burada əsasən vəhşi heyvanlarla davranış qaydalarından falan söhbət gedir. Məsələn, onların tutaq ki, dünyada vəhşi heyvanları izləmə turizmi var. Orada heyvanların saxlama şəraitindən söhbət gedir. Və ya tutaq ki, dağçılıqda bəzi yerlərdə heyvanlardan istifadə olunur daşıyıcı vasitə kimi. O heyvanların saxlanma şəraiti, belə bu kimi şeylərdən nəzərdə tutulur etik olması demək. Bir də yadımdan çıxdı əslində bu öyrədici olmalıdır. Yəni ora səyahət edən adam öyrənməlidir. Oradakı tutaq ki, ekoloji problemlər, sosial problemlər barədə məlumat almalıdır. Məqsəd o olmalıdır da. Yəni gedib elə ki, ekoturistin məqsədi gedib ərazidəki təbiətdən zövq alıb, ondan o təbiət barədə öyrənmək və təbii ki, onu qorumağa elə bil maraqlı olmaq. Bunun hamısının yəni səbəbi və ya məqsədi odur ki, fərqindəliyi artırmalıdır da səyahətçidə. Fərqindəlik artmalıdır və o təbiətə daha da bağlı hiss eləməlidir özünü. Bu əslində mənə gəlir maraqlı bir mövzudur. Ona görə ki, insanlar hansı ki ekoturizmə artıq maraqlanırlar, onlar bu şansdan əldə edə bilərlər, bu şansdan istifadə edə bilərlər. Bəs ekoturizmlə bağlı maarifləndirmə necə getməlidir ki, insanlar ümumiyyətlə təbiət turizmi ilə və turizmin digər növlərini ekoturizmi fərqləndirə bilsinlər və onu anlasınlar? Yəni belə deyək də, daha böyük şəkilə baxsaq, təbii ki, məsələn biz indi danışırıq, bu yaxşı bir şeydir də, yəni insanlar baxıb məlumatlana bilirlər. Bu barədə çox danışmaq lazımdır məncə. Ümumiyyətlə istənilən mövzu, əgər mövzu hansısa yəni bir mənalı deyil də, bir mənalı mənası yoxdur belə deyək. O barədə nə qədər çox danışsa insanlar, yəni bu sahənin ekspertləri, debatlar eləsə falan, nə bilim, sadəcə diskussiyalar aparsa, bu çox önəmlidir. Amma daha lokal, tutaq ki, tur səviyyəsində təbii ki, bələdçilərdən çox böyük iş asılıdır. Turizm bələdçi
böyük rol oynayır həmin, yəni turu aparan şəxs. O təbii ki, məlumat verməlidir, problemlərdən danışmalıdır. Yəni gedib əylənmək yaxşıdır, gedib əylənmək okeydir, amma bilmək lazımdır ki, yəni bunlar hamısı tükənir də bu resurslar. Bunları biz gedib istifadə eləyirik, yəni gəlirik, yaxşı vaxt keçiririk. Yaxşı olar ki, həm də qoruyaq ki, yəni gələcəkdə də bu olsun, həmişə orada olsun. Gələcək nəsillər də belə deyək, faydalana bilsinlər. Əslində yerli sakinlərə kömək dedikdə mən istəyirəm bu mövzunu biraz daha açaq. Çünki bu olduqca önəmlidir və bunu açaraq daha necə şaxələndirə bilərik ki, həm də bu cürə yerli sakinlərə kömək və ya yerli sakinlərdən əlavə həmin o sizin dediyiniz kimi əraziyə kömək etmək olar. Orada yaşayan insanlara. Burada dediyim kimi də, yəni ümumiyyətlə ekoturizmin məqsədi olmalıdır ki, yerli əhalini belə deyək də empowerment sözü var. Gücləndirmək. Amma elə fiziki gücləndirmək yox da təbii ki, söz sahibi eləmək də belə deyək. Bunun üçün də nə lazımdır? Yerli əhali turizmin planlanmasında iştirak eləməlidir. Yəni qərarı onlar verməlidir. Onlar qərar verməlidirlər, onlar nə istəyirlər. Çünki bura bunların ərazisidir. Yəni bunlar burada yaşayırlar. İnvaziv olmamalıdır. Yəni yerli əhalidən ümumiyyətlə soruşan yoxdur heç nədə. Elə bil gəlirsən, bir dənə məsələn otel tikirsən, hansısa böyük biznesmen və ya biznes şirkəti, otel şəbəkəsi gəlir, nə bilim bir ərazini alır, nə bilim nə edir, yerli əhaliyə tamam okey də pul verir falan, amma o çox önəmsiz bir şeylərdir uzun müddətdə baxanda. Və elə bil yerli adamlar özləri qərar verməlidirlər, bunlar nə istəyirlər, bunlar hansı turizm növünü inkişaf elətdirmək istəyirlər, hansı elə bil təbii şəkildə burada aktual ola bilər. Bu önəmlidir və nəticədə yəni onlar bir növ sahibkara çevrilirlər də. Artıq bunların həm idarə etmə bacarıqları artır. Bu kimi şeylər və turizmin dediyim kimi, yəni gəlirləri əsasən orada qalır, destinasiyada qalır. Turizmin ümumiyyətlə problemlərindən biri budur. Yəni turizm pulunun turizmin baş verdiyi yerdə qalmaması problemlər yaradır. Çünki turizm maraqlı ümumiyyətlə bir şeydir də. Yəni turizm eksport növü sayılır. Amma sən bu eksportu əldə etmək üçün həmin yerə gəlməlisən. Yəni bütün digər eksport növlərindən fərqi budur. Və sən gələndə oranı istifadə edirsən də, bu resursdur. Sənin üçün elə bir gəlib oranı istifadə edirsən və pul da orada qalmayanda, oranı tərk edəndə, yəni oranın inkişafına töhfə vermir turizm. Sadəcə elə bil oranı davamlı istifadə eləməyə davam edirsən və nəticədə bu yəni oranın pisləşməsinə də, dağılmasına, amma deyək təbii gözəlliyini itirməsinə gətirib çıxardır. Turizm məsələsinə baxanda, eyni zamanda ekoturizm mövzusuna baxanda Azərbaycan nümunəsində biz necə nümunələr verə bilərik, nələrə toxuna bilərik? Məsəl üçün biz indi görürük ki, rayonlara, kəndlərə, müəyyən regionlara tur axınları, yəni hədsiz dərəcədə çox turlar var. Onları necə daha sərfəli, daha insanlar üçün, təbiət üçün daha yararlı etmək olar? Yəni biz nəyə əsasən belə şeyləri belə deyə də öyrənə bilərik? Digər misallardan öyrənə bilərik də. Yəni inkişaf eləmiş ölkələrin təcrübəsindən. Çünki onlar elə bil bu prosesi neçə 10 illik boyu keçib gəliblər. Yəni onlarda da zaten belə olub. Onlar birbaşa belə eco-friendly olmayıblar. Onlar da birinci dağıdıb təbiəti və sonra elə bir anda fərqinə varıblar ki, daha dağıda bilmirik də. Daha getməyə yer də qalmayıb ki, hara insan təsiri yoxdur. Ona görə başlayıblar bu sertifikatlaşdırma ortaya çıxıb. İndi çox inkişaf eləmiş ölkələrdə necədir? Əsasən yəni ekoturizmindən belə deyək də yaxşı nümunə çəkilə biləcək ölkələr hansılardır? Məsələn, elə İsveçdir, Kanadadır, İsveçrədir, Yeni Zelandiya, Avstraliya, bunlar belə deyək də bu ekoturizmin pionerləridir. Onlarda necədir? Yəni onlarda sertifikatlaşdırma var dediyim kimi. Orada artıq onlar ümumi ekoloji ayaq izini hesablayırlar. Artıq o
elə bil o səviyyədə ölçmələr gedir də. Burada da yenə təbii ki, paradokslar yaranır. Tutaq ki, sən uçursansa Yeni Zelandiyaya təyyarə ilə gedirsənsə və orada ekoturizmlə məşğul olursansa, yəni biraz mənasız çıxır. Çünki sənin artıq ekoloji ayaq izin kifayət qədər çoxdur. Oradan ora getmisən də, təyyarə ilə uçmusan. Yenə də yəni hesablayırlar o ekoloji ayaq izini, nə bilim onun əsasında kimlərsə əlavə vergilər ödəyir. Yəni onu minimallaşdırmağa çalışırlar və müəyyən standartlar müəyyən edirlər ki, tutaq ki, bundan aşağı olmalısınız ki, sizə bu sertifikatı verək. Sertifikatların müxtəlif adları var. Məsələn, İsveçdə adı Nature's Best, təbiətin ən yaxşısı, adı belədir, sadəcə sertifikatın adıdır. Müxtəlif ölkələrdə müxtəlif adları var. Belə tənzimləmək olur bunu ancaq. İndi bizim halda elə bil yalnız bu qalıb o tur şirkətlərinin öz vicdanına da belə deyək. Çünki heç bir nəzarət yoxdur da. Yəni buna sadəcə kim gedir, kimsə daha vicdanlı yanaşır, kimsə daha vicdansız yanaşır. Yəni bunu heç cür kontrol eləmək mümkün deyil indiki halda. Mənim suallarım bu qədər Tural bəy. Çox sağ olun bizim qonağımız olduğunuz üçün. Siz də sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.